Əməkdar artist Vasif Məhərrəmli tənqid edilən videosundan danışıb. Azinformaz axşamaza istinadən xəbər verir ki, müğənni Instagramda Türkiyədə zəlzələdə zərər çəkənlərə yardım toplanılan məkandan video yayımlayıb. Görüntüdə Vasifin bir şəxsi itələdiyi əks olunub. Sənətçi 7 canlı verilişində bildirib ki, buna görə onu sosial şəbəkədə tənqid atəşinə tutublar. İrad tuturlar ki, orada kimsə itələmişəm. İtələdiyim şəxs də ailəmin sürücüsüdür. Ay klaviatura qəhrəmanları, bəlkə bugünə kimi kiməsə bir stəkan su verməmişsiniz. Nanəcimlər, niyə belə edirsiniz? Niyə insanları yolundan döndərirsiniz? Niyə mərdi qova qova namərd edirsiniz?